Hörmətli vətəndaşım, bir gün həpiləşdim, avar buldum. Məni bir körpək ayağını bırqası. Mazumunda Amerika mütəxəssisləri cüngüqü besim işlətkəndə, Tayvan cüngü bilən Amerikanın elişçidə mühəm rol oynaydı mazulu xəbər. 9-cu ayının 25-ci günü Amerika Avazının Xitay tili proqramı silan qılın. Xəbər mündaq başlan. Washington. Amerika cüngü soğudu sürkülüşünün örülüşü gəgişi. Cüngü Amerika münasibiti Prezident Trump siyaset yürgüzü vatqanda ötmişdiki alaqılı şeş, növətdiki kəskin rəqabətliş gözgərdi. Gerçi növətdə Amerika cüngü oturusu rəqabət, soğudu ticarətdə asas qılgan bolsa mı? Lekin Amerikada bəzi mütəxəssislə mündaq hesabladı. Prezident Trump hükümeti Beijing'i besim işiltisilen bir vaxta yeni signal tarqıtıp, Amerikanın bir cüngü siyasetini qaytı oylişi vatqallığını aşkardı. Amerika Taşkı Siyaset Orunun Tətqiqatçı Johns Hopkins Üniversitetinin ziyaretçi profesörü Marvin Ott ötken həbdə Taşkı Siyaset Tətqiqat Jurnalında maqal ilan qılıp mündaq kürsətdi. Cüngüğü iqtisadi besim işiltişinin bir qismi ispitidə Prezident Trump hükümeti allaqaçan bir cüngü siyasını oylişi vatqallığı doğrusu da signal tarqatdı. Tayvan belki 1950-ci illadin biri tüncü qətəm Amerika bilən cüngünün Asiyanın kəlgüsü doğrusu da ilişinin səhninin mərkizi qoyuluşu mümkün. Mərkəz Axbarat İdarəsinin sabiq Şərqi Asiya Tədqiqatçısı Amerika Dövlətli Quruş Qılış Tədqiqat Orni və Dövlət Müdafiə Universitetinin professoru Marvin Ott mündaq görsət. Ötkən 20 yıldın beri Tayvan məsələsi nisbi cimcit bulub qaldı. Çünki mühimi Beijing Tayvan bilən cüngü iqtisadi münasibətlərini özüksüz yaxşılıdır. Aman bir günü Tayvan cüngünün qoynağı qayıtıp gelirdi de hesabladı. Likən bəzi tərəqqiyatla tamam bunun əksə vəziyyətinin tərəqqiyatı da tüplük özgürək şasıl qıl. Aval Tayvanın demokratiya ləşkəlliyi de bu eş küşlük qaldı. Tayvan cüngünün bir qısmı buluşunu xalımaydı allıqını. Tayvanliklə cüngünün, Tayvan cüngünün bir qısmı buluşunu xalımaydı allıqını körüstü bədi. Oxşaşda Amerika dövlət rəhbərlərinin TXM Tayvanın istiqbalığı səl qarmaydı qallığını görüstüb bədi. Yəni bir tərəbdən cüngünün küçə açdı. Washington Asiyanın bixətərliqi və kəlgüsünü ciddi qaytıdın oylaması bulmaydıqan bulub qal. Marvin Ott mündaq görsətdi. Əgər cüngü Tayvanı kontrol qılış hüquqı erişidiqan bolsa, cüngünün strategilik oranı zor yudu. Yaponiyanı öz içine alğan halda başqa dövlətlər çoŋqor Rusiya buluşqa başlaydı. Marvin Ott mündaq hesabladı. Amerika bir cüngü siyasını qaytadan oylaşqa başladı. Prezident Trump prezident bulub saylanğandan kən Tayvanın prezidenti Sayyingvinnin telefonunu qəbul qılğan gündən başlap yaqında Amerika Qoşma Ştatlar Dövlət Məhkəməsinin Panama, Dominika, Salvador qatarlıq dövlətlərinin Tayvandan diplomatik münasibətini üzüb, cüngü ilə diplomatik münasibət ornatqallığını tənqid qılğıcə. Həm də Amerika Qoşma Ştatlar Dövlət Məclisi Kinaş Palatası sənatorlarının Dövlət Məhkəməsi Hüquq Biriş Qanun layihəsi maqullab Amerikanın hər qandaq. Yəni, Tayvan bilən diplomatik münasibət üzgən dövlətlə bilən bolğan münasibətləri tanışı güçə. Onundan başqa Amerika Qoşma Ştatları Dövlət Məhkəməsinin bəşbürcəklik binanın quruqluq çıxıb, cənqılğıc qısımlarını əvətib, Amerikanın Tayvan təybi iş başquruş oranını qoğdaşdı, tələb qılğıcə. Həm də bu 23-cü ayının 16-cü günü Dövlət Məclisi maqullab, Prezident Trump imza qoyğan Tayvan səyli sayahat qanuni və qızalarının həmisi
yukarıki alametlerinin cümlesidindir. Bugün uçkaysak, ilim karış, ilim sahasıdikile, çünkü ula Amerika hemkarlaşıp, halkara meselelerini bir taraf kılış gerekti, hep karışkan idi, hazır. Tört etraf karaydıgan bolsak, eş onda kalmaz. Vaziyet tamamen özgür. Çünkü ulan Amerika hemkarlaşış, takitlenmeydi.